düşməni bak yol boyunca dağıttığı bütün kentleri görürken bir de görürsen ki hansı vəhşi düşmənle biz yüz yüzeydik. Ve bunları gördükçe bir daha adam emin olur ki biz tekse öz ərazi bütünlüğümüzü bərpa etmemişiz. Biz yırtıcı düşməni məhv eləmişiz. Dünyada bir çox müharibələr olur. Bugün de gedir. Bugün de bir çox yerlerde, bəzi yerlerde işgal devam edir. Ama inanmıram ki bu kadar qəddar, bu kadar geri insani bir düşmənle kimse üstüne kalmış. Bizim tarixi qələbəmiz erməni faşizmi üzərində elde edilmiş qələbə. Bizim zəfərimiz haqqın, ədalətin bərpasıdır. Və bugün noyabrın 16-sı mənim həyatımda xüsusi tarix olaraq qalacaq. Çünki bir neçə dəqiqədən sonra biz bizim qədim memarlıq abidəsi olan Xudafərid körpüsünə yaxınlaşacağız. Bak, bu dağlar artık bizimdir. Həmişə bizim olur. Ancak 30 ilə yaxın düşmən bu dağlarda oturup, bu torpaqlara oturup, bizim dede baba torpağımızda oturup, bize meydan okuyor.